Sizlə hər zaman olduğu kimi Real TV-nin efirində bizim Bar el verlişində görüşürəm. Bu həftə əvvəlindən sonuna qədər ölkəmizdə bayram olur. Vətəndaşlarımız 11 ayın sultanı olan Ramazan bayramını qeyd edirlər. Fırsətdən istifadə edərək elə mən də Yaradıcı kollektivimiz adından tamaşaçılarımızı bu müqəddəs cümə günündə təbrik etmək istərdim. Deyilənə görə sözün enerjisi sevgiyə bağlı olduqda dua olar. Dua Allah'a yetişdikdə isə nurə çevrilir. Eyni yolda birləşən dualarımızın nura dönüb Rəbbimizə çatması diləy ilə Ramazan bayramınız mübarək olsun. Biz həqiqətən lazımi anda birləşə bildik. Bizi birləşdirən Qarabağ məsələsi idi. Onun sevincini 44 günlük müharibənin qələbə ilə başa vurğandan sonra yaşadıq. Şuşadakı atəş və şanlıq zamanı bizim səmamızda parlayan hər zəde isə insanlarımızın nurunun enerjisidir. Mərhələ indiyənə qədər insanlarımızın bu qədər sevinçli, illiklə bu qədər xoş bir ovqatda Ramazan bayramını qarşıladığını müşahidə etməmişdim. Söhbətimə əbəs yerdən nurun yaratdığı enerjidən söhbətə başlamadı. Bugünkü verilişimizdə Şuşadakı işıqdan, Qarabağın enerji təminatından Ali Başkomandan Azərbaycan prezidenti İlham Əliyevin Şuşaya növbəti səfəri zamanı ilk olaraq Şuşanın enerji təminatında məxsus rola malik bir obyektin açılmasından başlamasının əhəmiyyətindən söhbət açacağıq. Necə deyirlər, həyatının işıqlı olmasını istəyirsənsə, ilk növbədə onun istehsalı haqqında ciddi düşünməlisən. İstehsal isə başqa yerlərdə rəngarəng və çoxşahəli ola bilər. Ənənəvi enerjidən tutmuş Belk məişət turlantılarının emalı zamanı alınan istiliyin elektrikə çevrilməsinə qədər amma Azərbaycan prezidenti Qarabağ abbaşkanı əzərlə baxır. Bu baxış qərbin karbon qazının atmosferə atılmasının qarşısını alınması məsələsi kimi gələcək illərdə yarana biləcək iqlim dəyişmələri qorxusuna birbaşa bağlı deyil. Çünki İlham Əliyevin işğaldan azad edilmiş Azərbaycan ərazilərinin bərpasına olan baxışları onun Qarabağ sevgisi vətənin bu cür dillər qürüşəsinin gələcək neçə-neçə nəsilləri öz füsunxar gözəlliyini itirmədən çatdırılmasını ehtiva edir. Yəni nə edirsizsə edin, ancaq yaşıl enerjidən istifadə edin. Eləcə-nəb İlham Əliyevin Qarabağda görmək istədiyi yaşıl enerji konsepsiyasına da nəzər yetirəcəyik və təbii ki həftənin maraq doğuran bir hadisəsini də çözməyə çalışacaq. Bu da Azərbaycan Dövlət Neft şirkətinin dəyişməsi məsələsidir. Proses yazın sonuna sürətlənəcək ya artıq həll edilib. Tələsməyin. Hələlik keçid edək xəbər axınına. Görək yola saldığımız həftə ərsində neftimiz ətrafında nə kimi yadda qalan hadisələr baş verib. Azərbaycan Türkmənistanın zəngin karbohidrogen ehtiyatlarının beynəxalq bazarlara nəqli üçün Bakı-Tiflis-Ceyhan və Cənub Qaz dəhlizi boru kəməri sisteminin geniş imkanları ilə Türkmənistanla bölüşməyə hazırdır. Bu fikri Azərbaycan Dövlət Neft Şirkətinin prezidenti Rövnəq Abdullayev mayın 12-də Aşqabadda Türkmənistanın neft-qaz sektoruna sərmayələrin cəlb olunması üzrə beynəlxalq forumda çıxışı zamanı səsləndirib. Eyni zamanda Rövnəq Abdullayev 2021-ci ilin yanvar ayında imzaladığı Xəzər dənizində dostluq yatağının birgə kəşfiyyatı və karbohidrogen ehtiyatlarının işlənməsinə dair anlaşma memorandumunu xatırlayıb. Yaxın gələcəkdə dostluq yatağının birgə işlənməsi əməkdaşlığın çox yaxşı nümunəsi olacaq. Azərbaycan və Türkmenistanın nümayəndəliyi artıq bu layihə üzərində uğurla çalışırlar deyə Abdullayev qeyd edib. Belarus 2021-ci ilin yanvar-mart aylarında 1 milyard 575 milyon dollar dəyərində neft idxal edib. Bu barədə Belarus mətbuatı xəbər yayıb. Hesabat dövründə Azərbaycandan 131 milyon dollar dəyərində neft idxal olunub. 2021-ci ilin 1-ci rübində Azərbaycan Belarusa 360.1 min ton həcmdə 4 partiya Azərbaycan neftini nəql edib. Qeyd edək ki, Azərbaycanla Belarusun arasında neftin alıq-satqısına dair əməkdaşlıq ötən ildən genişlənməyə başlayıb. Azərbaycan nefti Ukraynanın Odessa limanına tankerlərlə daşınır, daha sonra Odessa Broda neftkəməri ilə Belarusun Mazır neft emalı zavoduna çatdırılır. 2021-ci ilin aprel ayında Azərbaycanda gündəlik neft hasilatı cari ilin mart ayında 592,1 min barilə qarşı 594 min baril təşkil edib. Bu barədə Energetika Nazirliyi ictimaiyyət üçün açıqlama yayıb. Məlumatda əsasən 2021-ci ilin aprel ayında Azərbaycan üzrə gündəlik neft hasilatı kondensatla birlikdə 698 min baril olub. Bunun 594 min barili xam neftin payına düşüb. Beləliklə yola saldığımız həftənin ən işıqlı hadisəsi Şuşada keçirilən Xarı bülbül festivalı oldu. Hər mənada. Ancaq mənim fokusumda olan onun enerji sektoru olacaq. Azərbaycan prezidenti İlham Əliyev ailə üzvləri ilə birlikdə mayın 12-sində Şuşaya səfəri zamanı ən ilk vacib saydığı tədbir Azərenerji Aşiq Səhmdar Cəmiyyəti tərəfindən yeni inşa edilən 110 35 10 kilovoltluq Şuşa yarımstansiyasının açılışında iştirak etmək olub. Çünki bu yeni yarımstansiya Şuşanın Azərbaycanın ümumi enerji sisteminə qoşulması, şəhərin etibarlı, dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təchiz edilməsi üçün böyük əhəmiyyət daşıyır. Mən sosial şəbəkələrdə bir neçə dəfə təkrarlanan belə bir sualla rast gəldim ki, nədən Azərenerji yarımstansiya tikib, stansiya tikməyib? Axı pul onsuz da xərclənir. Boldan əsrəddinin deyimi var. Bilənlər bilməyənlərə öyrətsin. Ona görə də bəzi detalları açıqlayıram ki, bu işıq mövzusunda geniş auditoriya elementar məsələlərdən ağyha olsun. Demək, elektrik yarımstansiyası elektrik enerjisinin çevrilməsinə və paylanmasına xidmət edən və transformatorlardan və ya digər enerji çeviricilərindən, fəhləyici qurğulardan, idarəetmə cihazlarından və köməkçi konstruksiyalardan ibarət olan elektrik qurğularıdır. Elektrik stansiyası isə təbiətdəki enerjini elektrik enerjisinə çevirmək üçün istifadə olunan bir sıra avadanlıq, qurğu və aparatlardan ibarətdir. Yəni yarım stansiyanın məqsədi elektrik stansiyalarında hasil edilən enerjinin yüksək gərginlikli elektrik xətləri ilə qəbulunu həyata keçirib, daha sonra onun istehlakçılara çatdırılmasını təmin etməkdir. Ona görə də burada elektrik enerjisi sözünün güc göstəricilərinə görə dəyişməyə məruz qalır. Azərbaycanda hazırda bilirsiniz nə qədər yarım stansiya var? Azerejener rəsmi məlumatına görə 93 ədəddir. Bunlardan 70-i 110 kilovoltluq yarımstansiyalardır. İndi keçək Şuşa yarımstansiyasının ösəlliklərinə. Onun tikintisi 2020-ci il dekabrın 26-sında başlayıb. Yarımstansiya Şuşa şəhərinin girişindədir. İnzibati bina müasir avadanlıqlarla təchiz edilərək məsafədən idarə olunan SCADA tipisə idarəetmə sisteminə qoşulub. Burada 110 kilovoltluq açıq, 35 və 10 kilovoltluq qapalı paylayıcı qurğular yaradılıb. Şuşanın milli armamentləri qorunmaqla müasir üslubda inşa edilən yarımstansiyanın idarəetmə binasında bütün parametrlər nəzərə alınıb. Diqqətli tamaşaçılarda sual yarana bilər ki, bəs Şuşa yarımstansiyasına elektrik enerjisi haradan gələcək? Elə ötən ilin dekabrında işğaldan azad olunan ərazilərin böyük hissəsinin, o cümlədən Şuşa yarımstansiyasının Azərbaycanın ümumi enerji sisteminə qoşulması üçün Füzulidəki Şükürbəyli yarımstansiyasından Şuşaya 75 kilometr məsafədə 110 kilovoltluq 2 dövrəli Şuşa 1, Şuşa 2 hava elektrik xətləri çəkilib. Füzulinin Şükürbəyli, Xoşəvəndin böyük dağlar, Şuşanın Daşaltı kəndindən keçən yüksək gərginlikli hava xəttidir. Ən çətin dağlıq, meşəlik reliyefdə, qarlı, dumanlı, yağışlı hava şəraitində növbəli iş prinsipi ilə həyata keçirilərək 73 günə icra olunub ki, bu da nəinki Azərbaycan energetikası, regionun energetika tarixində bir rekorddur. Bu 75 kilometrlik məsafənin 45 kilometrini energetiklər minalanmış ərazilərdə həyata keçiriblər. Necə deyirlər, qarşıdan min axtaranlar gedir, arxalarında isə energetiklər Addım atdım, yeni infrastruktur yaradırlar. Bundan əlavə Azərenerji hazırda Kəlbəcər, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Ağdamda ümumilikdə 9 yarım stansiya və onları əlaqələndirən 110 kilovoltluq ötürmə xətlərinin tikintisini həyata keçirir. Prezident İlham Əliyevin işğaldan azad olunmuş ərazilərin yaşıl enerji zonasına çevrilməsi ilə bağlı qarşıya qoyduğu tələblərə uyğun olaraq Suqovuşandakı 2 kiçik suelektrik stansiyasında yenidən qurma, təmir və bərpa işləri isə yekunlaşıb. Yaxın vaxtlarda isə Kəlbəcərdə 2 kiçik suelektrik stansiyasının tikinti və bərpasına başlanılacaq. Elə bu həftə jurnalistlərə açıqlamasında da Azərbaycanın Energetika Naziri Pərviz Şahbazov bildirib ki, Qarabağ regionunda planlaşdırılan enerji generasiya mənbələri yaşıl enerjidən ibarət olacaq, Nazir daha sonra əlavə edib ki, bu ilk növbədə su elektrik stansiyaları olacaq. Eyni zamanda Qaraqabx regionunda külək və günəş enerjisi ilə bağlı tədqiqatların aparıldığını da vurğulayıb. Nazirin dediklərində həqiqət var. Qarağabaxın elektrik enerjisini yaşıllaştıran həqiqətən hidroenergetika olmalıdır. Məsələ təkcə komersiyadan qaynaqlanmır. Sudan alınan enerji hazırda digər enerji mənbələri ilə müqayisədə ən ucuz enerjidir. Günəş və külək elektrik stansiyalarının yerini seçmək üçün bir xeyli müddət müşahidələr aparılmalıdır. İqlim dəyişmələri isə bu müşahidə müddətini daha da uzadır. İşğaldan azad edilmiş ərazilərdə günəş və külək enerjisi potensialı var, ancaq turbinlərin yerləşdirilməsi məkanının riskləri də hələ yüksəkdir. İkinci bir tərəfdən, işğaldan azad edilmiş ərazilərdəki çaylardan alınacaq enerji ilə istehlakçıları fasiləsiz və stabil təmin etməkdə problem yoxdur. Küləyi və günəşi isə Arzu ilə sifariş etmək əlbəttə ki, problemlidir. Ona görə də ilk növbədə Qarabağın hidroenerji potensialından maksimum yararlanmaq gərəkdir. Elə bu baxımdan Cəbrayıl rayonu ərazisində Araş çayı üzərində yerləşən Xudaferin və Qızqalası hidroqovşaqları və su elektrik stansiyaları bu regionun enerji təminatında xüsusi əhəmiyyətə malik olacaq. Araş çayı üzərində və İranla sərhəddə yerləşən hər iki su elektrik stansiyasının ümumi gücü 280 meqavatdır. Xudaferin SES-in ümumi gücü 200 meqavat, Qızqalası stansiyasının ümumi gücü isə 80 meqavatdır. Energetika Nazirliyinin məlumatına görə, bu sesslərin tikintisi 2-2.5 il ərzində yekunlaşması planlaşdırılır. Onların gücü Azərbaycanla İran arasında yarı-yarı bölünəcək. Yəni Azərbaycanın aktivinə 140 meqavat enerji gücü olan 2 stansiya keçəcək. Onlar ümumilikdə Azərbaycanda 2024-cü ilə olacaq. 13 su elektrik stansiyası arasında Yenikənd sessdən sonra 4-cü və 5-ci yerlərdə qərarlaşmış olacaqlar. Texniki iqtisadi göstəricilərinə görə Xudaferin və Qızqalasə sesslərinin istismarı nəticəsində Azərbaycan ildə 360 milyon kilovats saat elektrik enerjisi əldə edə biləcək. Təkcə əldə olunan elektrik enerjisi olmayacaq. Xudaferin su anbarının ümumi tutumu 1,6 milyard kubmetr. Gözqala səhidroqovşağının su tutumu isə 56,75 milyon kubmetr təşkil edir. Bu hidroqovşaqlar Azərbaycan tərəfində 252 min hektar əkin sahəsinin suvarılmasının yaxşılaşdırılması və 12 min hektar yeni əkin sahəsinin suvarılmasına da şərait yaradacaq. Mayın 3-ündə Azərbaycan prezidenti İlham Əliyev işğaldan azad edilmiş ərazilərdə yaşıl enerji zonasının yaradılması ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sənəd yaşıl enerji zonasının yaradılması ilə əlaqədar müvafiq konsepsiyanın və baş planın hazırlanmasını və bununla bağlı İxtisaslaşmış beynəlxalq məsləhətçi şirkətin cəlb edilməsini nəzərdə tutur. İşqaldan azad edilmiş ərazilərdə olan böyüklü-kiçikli saylarda isə 45 kiçik suelektrik stansiyasının, yəni layihə gücü 3.8 meqavat olan turbinlərin quraşdırılması mümkündür. Bunlardan 250 meqavat gücündə enerji alınması planlaşdırılır. Bir sözlə Qara Qabağı dirçəltmək üçün Bərpa olunan enerji sudan yetərincə yararlanmaq mümkündür. Azərbaycanın dövlət başçısı bərpa olunan enerjiyə xüsusi diqqət ayırdığı bir zaman ölkə iqtisadiyatının lokomotivi rolunda çıxış edən ənənəvi enerji üzrə açxartmış dövlət neft şirkətini dəyişmək qərarına gəlib. Socardakı dəyişikliklərlə bağlı dövlət başçısının imzaladığı ikinci fərman birinci fərman kimi yenədə şənbə gününə təsadüf etdi mayın 8-də saat 18:20-də ictimaiyyətə açıqlandı. Əslində mənə maraq gələn o oldu ki, ölkə mətbuatında bu fərmana elə bir maraq da göstərilmədi. Sənədə görə isə şirkətin hazırki idarə heyətinin strukturu olduğu kimi saxlanılır. Baxmayaraq ki, fərmanda yazılıb ki, şirkətin idarə heyəti Azərbaycan Respublikası prezidentinin vəzifəyə təyin və, və vəzifədən azad etdiyi 14 üzvdən ibarətdir. Ancaq sadalanan strukturda SOCAR-ın hazırki idarə heyətinin ştatı göstərilib, yəni 13 nəfər. Qeyd edim ki, SOCAR-dakı dəyişikliklər gündəmə hələ Azərbaycan prezidentinin 5 noyabr 2020-ci il fərmanından sonra gəlib. Həmin sənədə əsasən SOCAR və dövlətə məxsus daha 20 qurum Azərbaycan İnvestisiya Holdinqinə idarəçiliyinə verilirdi. 23 yanvar 2021-ci il tarixində isə Dövlət Başçısının fərmanı ilə Socarın müşahidə şurası yaradılmışdı. 8 may fərmanı bu cür başlayır. Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin idarə edilməsinin təkmilləşdirilməsinə dair tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin 2021-ci il 23 yanvar tarixli min 258 nömrəli fərmanının icrası ilə əlaqədar qərarı alıram. Yəni bu sənəd yanvardakının birbaşa davamıdır. Şirkət nizamnaməsindəki dəyişikliklərə görə onun strukturu Azərbaycan Respublikasının prezidenti ilə razılaşdırılaraq Azərbaycan İnvestisiya Holdinqi tərəfindən təsdiqlənir. Şirkətin strukturuna daxil olan kurumların, həmçinin törəmə və asılı təsərrüfat cəmiyyətlərinin yaradılması, yenidən təşkili və ləvxi barədə qərarları isə şirkətin müşahidə şurası qəbul edir. Şirkət tərəfindən bəzi fəaliyyət növlərinin həyata keçirilməsinin tam və ya qismən onun daxili strukturuna daxil olan qurumlara həvalə edilməsi barədə qərarları şirkətin müşahidə şurası qəbul edir. Şirkətin idarəçiliyində edilən dəyişikliyə görə şirkətin korporativ idarəetmə standartları Azərbaycan İnvestisiya Holdingi tərəfindən təsdiq edilir. Şirkətin ali idarəetmə orqanı onun ümumi yığıncağıdır. Şirkətin idarəetmə orqanları müşahidə şurası və kollegyal icra orqanı idarə heyətidir. Şirkətin fəaliyyətinə ümumi rəhbərliyi və nəzarəti şirkətin müşahidə şurası həyata keçirir. Müşahidə şurası üzvlərinin səlahiyyət müddəti 3 il müəyyənləşdirilib. Fərmanla Müşahidə şurasına Socarın həyatında çox geniş yer ayrılıb. Şirkətin uzunmüddətli inkişaf strategiyasını təsdiq edir, şirkətin idarə heyətinin fəaliyyətinə nəzarət edir, idarə heyəti üzvlərinin fəaliyyətini qiymətləndirir, şirkətin törəmə və əsilli təsərrüfat cəmiyyətlərini yaradır, onların nizamnamələrini təsdiq edir, rəhbərlərini vəzifəyə təyin və vəzifədən azad edir, şirkətin fəaliyyətinin ayrı-ayrı sahələri üzrə siyasəti və daxili qaydaları təsdiq edir, şirkətin investisiya layihələrini və onların icrasına dair hesabatları, eləcə də şirkətin inkişaf strategiyasının və biznes planının əsas göstəricilərinin icrasına dair hesabatı təsdiq edir. O cümlədən şirkətin xərclər və gəlirlər smetasını təsdiq etmək və onun icrasına nəzarət edir. Mənfəətin və zərərin bölğüsünü illik hesabatları və maliyyə hesabatlarını təsdiqi üçün ümumi yığıncağa təqdim edir. Müşahidə şurasının sədri 3 ayda bir dəfədən az olmayaraq müşahidə şurasının iclasını çağırır və iclaslara sədrlik edir. Şirkətin prezidentinin səlahiyyətləri isə xeyli məhdudlaşdırılıb Şirkət prezidenti şirkətin işini təşkil edir, onun cari fəaliyyətinə rəhbərlik edir. Şirkətin baş ofisinin işçilərinin vəzifəyə təyin edilir və vəzifədən azad edilməsi, onların barəsində həvəsləndirmə və intizam tənbehi tədbirləri görülməsi barədə qərarlar qəbul edir müşahidə şurası ilə razılaşdırılmaqla şirkətin törəmə və asılı təsərrüfat cəmiyyətlərinin həmçinin onun strukturuna daxil olan qurumların rəhbərlərini müavinlərini vəzifəyə təyin və vəzifədən azad edir. Dəyişmək öz yerində. Burada problem yoxdur. Çünki vaxtaşırı nəsə dəyişməlisən ki, qonum qonşudan geri qalmayasan. Yəni rəqabətə davamlılığını saxlayasan. İndi elə bir stratejiya ortaya qoyulmalı, elə bir hesabatlıq təqdim edilməlidir ki, ənənəvi enerji ustası sayılan Socar daha da inkişaf etsin, şirkətin gəlirliyi daha da artsın, həm də onun yeganə səhmdarı olan dövlətin götürdüyü qazanç da yetərincə olsun. Burada isə məni ayırılan vaxt sona yetir. Gələn həftə eyni zamanda, eyni məkanda sizlərlə görüşmək ümidi ilə